Noyabrın 4-də Azərbaycan mədəniyyəti üçün mühüm bir hadisə baş verib. Dünyada ilk dəfə Azərbaycanlı pianoçu, bəstəkar, dirijor, beynəlxalq müsabiqələr laureatı Abuzar Manafzade tərəfindən balaban və simfonik orkestr üçün bəstələnmiş konsertin dünya premyerası 4 noyabr 2018-ci il tarixində Amerikanın Kaliforniya ştatının Monterey şəhərində gerçəkləşdi. Bu, milli mədəniyyətimizdə çox böyük, qürur verici bir hadisədir. Onu da qeyd edim ki, Abuzar Manafzade hazırda Viyanada yaşayır və təhsil alır. İndi biz Viyana ilə Abuzar Manafzade ilə əlaqədəyik. Abuzar müəllim, hər vaxtınız xeyir. Abuzar müəllim, niyə bu konsert məhz Monterey, niyə məhz Kaliforniyada baş tutdu? Orada yaşayan Azərbaycan kökənli Amerikalı dirijor dostumuz Farhad Khudiyevə mən əsəri bəstələdikdən sonra notları göndərmişdim və əsərə partituraya baxdıqdan sonra, əsərin notlarını incələdikdən sonra əsəri çox bəyəndiyini və bunu ifa etmək istədiyini bildirdi və sonrasında mən Nijat Massimov bizim gənc balaban ifaçısı, möhtəşəm bir gənc bir yetənəkdir və eyni zamanda bizim xalq artistimiz, gözəl insan Natig Shirinov zərvarətlərində onlarla əlaqəyə keçdim, onlarla danışdıq və Amerikada bu əsəri mən də özüm piyanoda ifa etdim. Monterey Gənclik Simfonik Orkestri ilə bərabər onun dünya premyerasını gerçəkləşdirdik. Abuzar bəy, bu konsert yəni lentə alındı mı, çəkildi mi və onu yəni televiziyalara təqdim etmək olar mı ki, nümayiş etdirmək üçün? Bu əsər canlı bir şəkildə orada bir çox kamera ilə və professional səs qeyd olaraq qeyd edildi. Bunun yayınlanması mövzusunda bəzi özəl haqlar falan məsələsi ola bilər. Onun üçün də hələ o məsələni görəcəyik, çünki hələ biz özümüzdə izləyə bilməmişik onun professional çəkilişini. Sonrasında yəni görəcəyik. Niyə dünya premyerası adlandırırsınız bunu? Dünya premyerası o deməkdir ki, yəni dünyada ilk dəfə bu əsərin ilk səsləndirilişi oldu. O dünya premyerası olur. Avropada səsləndirildiyi zaman Avropa premyerası olur və s. Amma bu əsər ilk dəfə, yəni mən yazdığımdan sonra ilk dəfə səsləndirildiyi üçün adı dünya premyerası olaraq geçir. Bu balaban və simfonik orkestr üçün yazılmış ilk əsər kimi yəni, təqdim olunur. Onun özəlliyi nədir? Özəlliyi bundan ibarətdir ki, bizim musiqi tariximizdə tar konserti yazılıb, kamança konserti yazılıb, bir çox milli instrumentlər üçün konsertlər yazılıb. Amma balaban konserti, yəni musiqi tariximizdə bugünə qədər heç yazılmamışdır. Mən də təəccübləndim açıqcası bunu ilk öyrəndiyim zaman ki, nəyə görə bir balaban və simfonik orkestr üçün konsert yazılmıyor bugünə qədər. Amma sonra bunu mən özüm etməyə qərar verdim və 2013-cü ildə, yəni 5 il öncə mən bu əsəri əslində bəstələdim. Sadəcə orkestrasiyon dediyimiz, yəni orkestrovka deyilir və ya orkestralama mövzusunda özüm şəxsən məmnun qalmadığım üçün öz işimdən biraz daha görsəmək istədim. 2018-ci ilin əvvəllərində mən bu əsəri tamamladıqdan sonra dostumuz Fərhad Xudiyevə göndərdim və o da sağ olsun bu əsəri ifa etməyi qəbul etdi. Çox sevincliyəm, çünki bu tarixdə bir izdir, tarixə bir imza atmaqdır. Musiqi tariximizə adımızı yazdığımız üçün çox-çox özümü şanslı hiss edirəm. Bu, eyni şəkildə Nijat Məsimov üçün də balaban ifaçısı üçün, Natig Şirinov üçün də keçərlidir, Farhad Khudiyev üçün də ki, onlar da bu əsərin ilk ifasında yer alan isimlər oldu. Abuzar müəllim, bəs Amerikada mən gördüm, yəni konsert zalında xaricilər vardı, yerli adamlar vardı, yəni mütəxəssislərin rəyi necədir buna? Açıqcası onu demək istəyirdim ki, Azərbaycanda çox az insan var idi konsertdə, mən daha çox gözləyirdim əslində, amma çox Amerikalılar var idi və günlər öncəsindən bu biletlər artıq tükənmişdi, orada bitmişdi. Hətta onu deyib ki, yüzlərcə insan konsert zalına girə bilmədi o gün, çünki bilet qalmamışdı artıq. Onları geri çevirmək məcburiyyətində qaldılar. Çox Amerikalılar var idi konsertdə. Təbii ki,
Hariciler de çok vardı. Çünkü Amerika biliyorsunuz ele bir ülkedeki her milletten insanın yaşadığı bir memlekettir, bir vatandır. Amerikalı mütexessislər, musiqi şinaslar gelmişti. Artık bu konsert hakkında iki tane gazette haber de yayınlanır ve muhteşem yazılardı. Yani eserden çok büyük övgüyle bahseden, taliplerden çok büyük övgüyle bahseden yazılar oldu. Ona göre de ayrıca mutluyum. Siz dediniz ki biletler hamısı satılmıştı. Yani bu bir kommersiya layihəsi idi mi ve kommersiya baxımından özün doğrulttu mu yoxsa sponsorun köməyinə ihtiyacınız vardı? Deməli, bu bir charity organization deyilir Amerika'da, yəni gənc musiqiçiləri dəstəkləyən bir qurumun, Monterey'de bir gənclik qurumunun təşkil etdiyi konsert idi və buradan toplanan bütün gəlirlər bu gənc musiqiçiləri, hansı ki onların təhsil almağa, musiqi təhsillərini davam etdirməyə imkanları yoxdur. Onları dəstəkləmək üçün bu biletlər satılır. Yəni o mənada bu biletlər kommersiya məqsədli demək əslində çox doğru olmaz. Yəni bağış anlamında toplanmış məbləğdir bunların hamısı. Sponsor olaraq da bu konsertin orada özel, o Monterey'de yaşayan, Amerika'da yaşayan özel zengin insanlar veya kurumlar, hansı ki bu gençlere destek verirler, onlar tarafından verilmiş bağışlar var idi. Yani böyle. Çok güzel. Siz hazırda Viyana'da ne işle meşgulsünüz? Mən Viyana Musiqi ve Sahne Sənətləri Üniversitesi'nde okumağa hak kazanmış ilk Azerbaycanlı, dirijorluk bölümünde okumağa hak kazanmış ilk Azerbaycanlıyam. Ayrıca bununla da fəxr edirəm, çünkü bu 200 illik bir geleneği olan Brahmsları, Mahler, Karajan, Zubin Mehta, ve Abal gibi büyük isimleri yetiştirmiş bir mektepti. Ve burada her yıl 300, 400, 500 gənc dünyanın her yerinden imtihanlara gelir ve bunların içinde sadece 3-5 nefer, maksimum 10 nefer okumana hak kazanır, burada təhsil hakkı kazanır. Ve bunlardan birisi olduğum için gururluyam, sevinçliyam, təhsilim hal-hazırda devam edir. Ondan başka Avstriyanın bir diğer şehrinde, Linz şehrinde, aynı zamanda piyano magistratura təhsilime devam edirəm. Yani iki şehir arasında geri gelen təhsilime bağlı, aynı zamanda konseptlerle de bağlı dünyada gezmem yani. Necə düşünürsünüz? Yəqin ki, balaban və simfonik orkestr üçün konsert Bakıda da olmalıdır. Elbette ki bizim könlümüz, bizim ürəyimiz her zaman öz vətənimizlə döyünür. Her zaman Azərbaycanla, her zaman Bakı ilə döyünür. Mən çok isterdim ki bu əsər mütləq Bakıda ifa edilsin. Teklifler olsa neden olmasın? Belə deyək yani. Teşekkür ederim. Teşekkür ederim ve sizi bir daha tebrik ederim. Çok güzel Ben premierinle ve teşekkür çok ederim. büyük uğurla minnettarım size. Teşekkür ederim. Hatırladım ki bizimle alakada Viyana'dan alakada dirijör, bestekar, hemyerlimiz Abuzar Manafzade idi.